Yeni iş həftəsində xoş gördük hər birinizi. ARB xəbərin bugünü olan əsas buraxılışı başladı. Studiyada Səlimin Ələkbərlidir. Axşamınız xeyir olsun. Anonslar var. Azərbaycan Prezidentinin Rusiyaya səfəri gözlənilir. Kreml danışıqların detallarını açıqladı. Ana və iki az yaşlı övladı qəddarcasına qətlə yetirildi. Nəyə görə də biridir borca görə? Hadisə yerinə gələn polisin faciənin qarşısını almadığı iddia edilir. Dedilər, qarışmayın, dağılışın, yəni səs kəsildi falan dedib çıxıb getdilər. Bəs qanun nə deyir? Polis məhkəmə qərarı olmadan mənzilə daxil ola bilər. Çoxlarının qınaq obyektinə çevrilən qurumun açıqlaması ARB xəbərdə. Qaxda, meşədə ötən gündən başlayan yanğını söndürmək mümkün olmayıb. Yanğın söndürülməsi istiqamətində zəruri tədbirlər həyata keçirilir. Daha bir yanğın xəbəri Göyçaydan gəldi. Hər yer yanır, hər yer. Bütün kirişə yanır, tökülüb. 34 başı ivan və 4 ton ot bağlaması tamamilə yandı. Hadisələrin təfərrüatları. Dilimizi özgə dillərə qurban verənlər. Nə üçün zaten siz çox istifadə edirsiniz? Azərbaycanını tapmaq çətin olur. Okey oldu. Yes. Plus da ki öz dilimizə dəyər vermirik. Daje, ничего, давай. Bunu bəzən süni şəkildə gətirirlər dilimizə. Hər kəsin şikayətləndiyi məsələyə mütəxəssis yanaşması. Bəli, diqqətiniz bizdə olsun, təfərrüatı ilə olacaq. Prezident İlham Əliyev avtomobil yollarının tikintisi və istismarı sahəsində fərqlənən bir qrup şəxsin təltif edilməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən 2 nəfər 3-cü dərəcəli əmək ordeni, 19 nəfər isə tərəqqi medalı ilə təltif olunub. Prezident İlham Əliyev həmkarı Vladimir Putinin dəvəti ilə Rusiyaya rəsmi səfərə gedib. Səfərdə dövlət başçısının xanımı Mehriban Əliyeva da müşahidə edir. Kreml səfərlə bağlı məlumat yayıb. Bildirilib ki, ölkə başçısı ilə sabah Rusiyalı həmkarı Vladimir Putin arasında görüş olacaq. Danışıqlarda siyasi, iqtisadi, ticari və humanitar sahələrdə iki tərəfli münasibətlərin sonrakı inkişafı üçün bütün kompleks məsələlərin müzakirəsi nəzərdə tutulur. Bundan başqa görüşdə Rusiya, Azərbaycan və Ermənistan liderlərinin Qarabağ üzrə razılaşmalarının reallaşmasının gedişatı, o cümlədən Cənubi Qafqazda iqtisadi və nəqliyyat əlaqələrinin bərpası məsələləri müzakirə olunacaq. Yekun olaraq Azərbaycanla Rusiya arasında qarşılıqlı müttəfiqlik fəaliyyəti haqqında bəyannamənin imzalanması planlaşdırılır. Məlumata görə Azərbaycan prezidentinin Rusiyaya səfəri yenilik deyil və uzun müddətdir hazırlanır. 2021-ci ilin iyununda Azərbaycanla Türkiyə arasında imzalanan Şuşa bəyannaməsinə oxşar sərədin Azərbaycanla Rusiya arasında da imzalanmasına hazırlıq gedirdi. Dövlət başçısı 2021-ci ilin sonunda yeni illə bağlı xalqa müraciətində də Rusiya-Azərbaycan əlaqələrinin keyfiyyətcə yeni səviyyəyə qalxacağının anonsunu vermişdi. Odur ki, qarşılıqlı müttəfiqlik fəaliyyəti haqqında bəyannamənin imzalanması yeni gündəmə çıxan məsələ deyil. Səfərdən öncə isə Prezident İlham Əliyev bugün Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyva Kların başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Azərbaycanla Avropa İttifaqı arasında əlaqələrin uğurla inkişaf etdiyini deyən dövlət başçısı bildirib ki, münasibətlər bir çox sahəni əhatə edir. Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişellə müntəzəm dialoq apardığını xatırladan ölkə başçısı onun münasibətlərə həmçinin Ermənistan-Azərbaycan əlaqələrinin normalaşmasına töhfəsini yüksək qiymətləndirib. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının başnaziri Boris Johnsona məktub göndərib. Məktubda dövlət başçısı başnaziri iki ölkə arasında diplomatik münasibətlərin qurulmasının 30-cu il dönümü münasibəti ilə təbrik edib. Bildirib ki, Birləşmiş Krallıq bugünədək Azərbaycan iqtisadiyyatına böyük həcmdə sərmayələr yatırıb. Azərbaycanın ən iri ticarət tərəfdaşlarından biri olan Böyük Britaniyanın 600-ə yaxın şirkəti bir sıra vacib layihələrə cəlb olunub. Davam edirik. Azərbaycan ordusunun mövqələri atəşə tutulub. Xocalının Şuşa kənd istiqamətində yerləşən mövqələrimiz
Fevralın 20-si saat 20:50-də Xocabəndin Tağavert kəndi istiqamətində yerləşən mövqələrimiz isə fevralın 21-i saat 1:15-də Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsi tərəfindən heç bir səbəb olmadan atıcı silahlardan atəşə tutulub. Azərbaycan ordusunun bölmələri cavab tədbirləri ilə qarşı tərəfi susturub. Azərbaycan, Ermənistanın sabiq prezidentləri Robert Köçəryan və Ser Sarkisyan barədə axtarış elan edib. Hərbi prokurorluğun məlumatına görə hər iki şəxs cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət məsuliyyətinə cəlb olunub. Bildirilib ki, 1988-ci ilin fevralından Azərbaycan və erməni xalqları arasında milli düşmənçilik salmaq, nifrət oyatmaq niyyəti ilə Xankəndində erməni milliyyətçilərindən olan işçiləri yığıb iclaslar keçiriblər. Bu toplantılarda Qarabağın ermənilərə məxsus olduğunu və orada yalnız ermənilərin yaşamalı olduğunu bildiriblər. Azərbaycanlıları işdən qovub, zorla köç siyasəti apararaq evlərini yandırmağı təbliğ ediblər. Ermənistanın paytaxtı İrəvanda sabah keçiriləcək Avronez Parlament Asambleyasının komitə iclaslarında Azərbaycan nümayəndə heyəti də iştirak edəcək. Qurumun enerji təhlükəsizliyi, siyasi məsələlər, insan hüquqları və demokratiya komitələrinin birgə iclasında iki sənəd müzakirə olunacaq. Azərbaycanın nümayəndə heyətinin üzvü Tahir Mirkişili müzakirə olunacaq məsələlərlə bağlı ölkənin mövqeyini bildirəcəklərini qeyd edib. Avronez Parlament Asambleyasının müzakirələri iki mühüm istiqamətlər üzrə olacaq və bu istiqamətlər üzrə komitələr iki istiqamətdə də qruplaşdırılıblar. Birincisi istiqamətdə iqtisadi inteqrasiya, sosial məsələlər, mədəniyyət və vətəndaş cəmiyyəti komitələrinin birgə iclasında iki sənəd müzakirə olunacaq. Birinci sənəd paytaxt şəhərlər post-COVID-19 reallıqlarında iqtisadi inkişaf mövzusunda olacaq. Qeyd edim ki, bu sənədin müəllifi Azərbaycandır və biz onu təqdim edəcəyik. İkinci sənəd Avropa Birliyi və Şərq Tərəfdaşlığı ölkələrinin vaksinasiya proqramlarının uyğunluğu mövzusunda olacaq. Bu sənədin müəllifi isə Avropa Parlamentinin üzvü Jozas Oleksasdır. Dünya gündəmi ilə davam edəcəyik. Rusiya və Ukrayna arasında vəziyyət gərgin olaraq qalır. Məsələ Birləşmiş Ştatlar rəsmilərinin də gündəmindədir. Ölkənin müdafiə naziri Lloyd Austin Rusiyanın geri çəkilmədiyini bildirib. Birləşmiş Ştatların dövlət katibi Antony Blinken isə potensial işğalın ağır nəticələri ilə bağlı xəbərdarlıq edib. Bu arada yaxın günlərdə məsələnin Fransa prezidenti Emmanuel Macron, Rusiya lideri Vladimir Putin və Ağ Ev rəhbəri Joe Biden arasında müzakirə ediləcəyi gözlənilir. Rusiya-Ukrayna gərginliyini müzakirə etmək üçün Avropa İttifaqına üzv dövlətlərin xarici işlər nazirləri bir araya gəlib. Görüşə Ukraynanın xarici işlər naziri Dimitro Kuleba da qatılıb. Kuleba görüşdən öncə verdiyi açıqlamada gündəmə gətirəcəyi məsələləri sadalayıb. Bildirib ki, Avropa İttifaqı Ukraynada müharibənin qarşısını almaq niyyətinin ciddi olduğunu göstərmək üçün Rusiyaya sanksiya tətbiqinə indi başlamalıdır. Avropa İttifaqının eskalasiyaya dözüm göstərməyəcəklər və Ukraynanı tək buraxmayacaqları ilə bağlı Rusiyaya mesaj göndərməsi, ölkəmizdə müdafiə və kiber təhlükəsizlik sahəsinin inkişafının dəstəklənməsi, habelə sanksiyaların tətbiqi. Həmkarlarımla görüşdə bu mesajımı onlara çatdıracağım. İnanırıq ki, qurumun hədə qorxu gəlmədiyini göstərmək üçün bəzi sanksiyaların tətbiq edilməsi yaxşı olardı. Bu arada Kuleba Biden-Putin görüşündən də danışıb. O görüşün Ukrayna lehinə razılaşma ilə biteceğine ümid etdiyini deyib. Birləşmiş Ştatlar Prezidenti Joe Biden və Rusiyalı həmkarı Vladimir Putin arasında görüşün keçirilməsi təşəbbüsünü müsbət qarşılayırıq. İnanırıq ki, diplomatik həll yoluna yönəlmiş istənilən cəhdi sınamağa dəyər. Dövlət katibi Antony Blinken məni əmin etdi ki, Ukrayna ilə bağlı heç bir qərar rəsmi Kiyevdən xəbərsiz qəbul edilməyəcək. Ümid edirik ki, hər iki prezident danışıqlar masasından Rusiyanın qüvvələrini Ukraynadan geri çəkməsi ilə bağlı razılaşma ilə qalxacaq. Bu da Rusiyanın deskalasiyaya hazır olduğunun göstəricisi olacaq. Avropa İttifaqı da rəsmi Vaşinqton və Moskva arasında danışıqların davam etdirilməsi cəhdlərini dəstəkləyib. Qurumun xarici məsələlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrell bildirib ki, Rusiya-Ukrayna gərginliyinin diplomatik həll yolunun tapılması istiqamətində atılan bütün addımları alqışlayırlar.
Bütün diplomatik vasitələr səfərbər edilməlidir. Nazirlər və liderlər səviyyəsində görüşlər, sammitlər vs. Müharibədən yayılmaq üçün istənilən formata ehtiyac var. Biz böhranın həll yolunu tapmaq üçün diplomatik müzakirələri dəstəkləyəcəyik. Vaxtı gəldikdə zərurət yaranacağı təqdirdə Xarici Məsələlər üzrə Şuranın fövqəladə iclasını çağıracaq və orada sanksiyaları təqdim edəcəm. Kremldən verilən açıqlamada isə bildirilib ki, Putin və Biden arasında telefon danışığının baş tutması və ya görüş keçirilməsi ehtimalı var. Ancaq samitlə bağlı konkret plan yoxdur. Rusiya prezidentinin köməkçisi Dmitri Peskov bildirib ki, Ukrayna ətrafında gərginlik artmağa davam etsə də, diplomatik əlaqələr hələ də var. Bu arada Putin Ukrayna məsələsi ilə bağlı Təhlükəsizlik Şurasının növbədən kənar iclasını keçirib. Toplantıda Donbasdakı qondarma respublikalarının tanınması məsələsi də müzakirə olunub. Yeri gəlmişkən Estoniya, Latviya və Litvanın xarici işlər nazirləri Kiyevə səfər edəcək. Ukraynanın iqtisadi, kiber və hərbi hücumlara məruz qaldıqlarını deyən Litvanın xarici işlər naziri belə bir vaxtda rəsmi Kiyevlə həmrəylik nümayiş etdirmək niyyətlərinin olduğunu bildirib. Təbrizdə İran hərbi hava qüvvələrinə məxsus F-5 qırıcısının qəzaya uğramasının ilkin səbəbi açıqlanıb. Məlumatlara görə hadisəyə texniki problem səbəb olub. Qırıcının məktəbin divarına çırpılması nəticəsində 2 pilot və hadisə yerində olan 1 mülki şəxs həyatını itirib. Xoşbəxtlikdən qəza anında məktəb bağlı olub. Pilotlar əllərində olan imkanlarla həyatlarını xilas edə bilərdilər. Qırıcı katapultla təmin olunmuşdu. Biz radionu dinləyirdik. Onlar isə bunu etmədilər. Ana və 2 az yaşlı övladı qəddarcasına qətlə yetirildi. Hadisə yerinə gələn polisin faciənin qarşısını almadığı iddia edilir. Dedilər, qarışmayın, dağılışın, yəni səs kəsildi falan deyib çıxıb getdilər. Bəs qanun nə deyir? Polis məhkəmə qərarı olmadan mənzilə daxil ola bilər. Çoxlarının qınaq obyektinə çevrilən qurumun açıqlaması ARB xəbərdə. Başnazir Əli Əsədov Azərbaycanda anti-inflyasiya tədbirlərinin gücləndirilməsi ilə bağlı təxirə salınmaz tədbirlər haqqında sərəncam imzalayıb. Sənədə əsasən müvafiq qurumlara qiymətlərin yuxarı səviyyədə və qalıcı olmasının qarşısını alınması üçün qiymət artıcı amillərin sabitləşdirilməsi, həmçinin zəruri gündəlik tələbat məhsulları üzrə daxili istehsalın təşviqi sahəsində təxirə salınmaz tədbirlər həyata keçirilmək tapşırılıb. Bundan başqa Dövlət Ehtiyatları Agentliyi, Kənd Təsərrüfatı və İqtisadiyyat Nazirlikləri ilə birlikdə qlobal ərzaq bazarındakı vəziyyəti nəzərə almaqla strateji məhsullar üzrə ehtiyatlanmaya dair təkliflərini Nazirlər Kabinetinə təqdim etməlidir. Günün statistikası ilə davam edirik. Yoluxma sayında son günlər müşahidə olunan azalma dinamikası bugün də özünü göstərib və son sutkada virusa 1038 yeni yoluxma faktı qeydə alınıb. Sağlamlar 3324 nəfərdir və 26 nəfər dünyasını dəyişib. Hazırda 28461 aktiv xəstəmiz var. Peyvənd olunanların sayına gəlincə bir gündə koronavirus əleyhinə 88 vaksin vurulub, 3 və daha çox doza üzrə vaksinasiya olunanların sayı 5-dir. Vurulan peyvəndlərin ümumi sayı 12.800.000-ə çatır. Göyçayda fermada yanğın olub, hadisə Qarayazı kəndində baş verib. Gecə saatlarında Yusif Məhmədova məxsus ümumi sahəsi 150 kvadrat metr olan fermada başlayan güclü yanğın nəticəsində 34 baş iri buynuzlu heyvan yanaraq ölüb. Eyni zamanda 4 ton ot bağlaması tamamilə yanıb. Alovun söndürülməsi üçün Dövlət Yanğından Mühafizə Hissəsinin 2 avtomobili və canlı qüvvəsi cəlb olunub, hadisənin səbəbləri məlum deyil. Bir ayın yarısı idi, zəng gəldi ki, qonşudan tövlə yanır. Tez maşınla gəldi, 10 dəqiqə, heç nə 10 dəqiqə, buradan minib gəldi bura, 5 dəqiqə. Gəldi, gördü, tövlə, bu boyda uzunluğunda tövlə, o baş, bu baş hər yerdən yandırıblar, benzin töküblər. Çünki pajar görmüşük də, kətdə yaşamışıq, pajar belə olmur. Mən gəldim, gördüm ki, hər yer yanır da, hər yer. Bütün krişə yanır, tökülüb, dedim, yaxınlaşanmadı o da, mallar içəridə yandı.
Qaxın dağlıq meşəlik ərazisində ötən gün günorta saatlarından başlayan yanğının söndürülməsi isə hələ ki mümkün olmayıb. Yanğın Qum kənd inzibati ərazisindən bir neçə kilometr məsafədə yerləşən İlisu Dövlət Təbiət Qorxunun yüksək dağlıq meşəlik ərazisində qeyd alınıb. Bugün alovun miqyası artaraq 5 hektara çatıb. Ərazi relyefinə görə çətin və əlverişsiz olduğundan yanğının söndürülməsi əl əməyi ilə aparılır. Alovun qarşısının alınması və daha geniş ərazilərə yayılmaması üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin Qax Dövlət Yanğından Mühafizə hissəsinin 55 nəfərlik şəxsi heyəti ilə yanaşı İlisu Dövlət Təbiət Qorxunun və Qax Meşə Təsərrüfatının əməkdaşları Qum və Çinarlı kənd sakinləri də cəlb olunub. Yanğın nəticəsində qoruq ərazisində ağaclar, qurumuş yarpaq və kol-kos yanır. Naməlum səbəbdən yanğın düşübdü. Gördüyünüz kimi biraz havaların quraq keçməsi müşahidə olunur. Lakin yetərincə rütubət var yerdə. Bu meşədə yüksək, yəni yuxarı yarusla yanğın baş verməməsinə şərait yaradır. Ona görə də aşağı yanğın gedir. Yanan əsasən xəzəldir. Yamacın yüksək mailliyi bu yanmış kösövlərin yumallanaraq aşağı düşməsi və yenidən alışmasına səbəb olur. Biz de bu periferiyanı gözləyirik. Hazırda yangının genişlenmesi, nəzarətdən çıxması istiqamətində zəruri tədbirlər həyata keçirilir. Yangın məhdudlaşma yoxdur. Yangın söndürülməsi istiqamətində zəruri tədbirlər həyata keçirilir. Tərtərdə evdən pul və qızıl uğurlanıb. Hadisəni törətməkdə şübhəli bilinən rayon sakini əvvəllər də eyni əmələ görə məhkumluq həyatı yaşayan Vüqar Baxşəliyev saxlanılıb. Onun rayon sakininə məxsus fərdi yaşayış evindən 15 min dollar, 10 min manat pulu və 20 min manat dəyərində qızıl zinət əşyalarını uğurladığı müəyyənləşib. Pulun bir qismi uğurluq zamanı istifadə edilən 3 ədəd mobil telefon, maska, əlcək və papaq maddi sübut kimi götürülüb. Məhkəmənin qərarı ilə Vüqar Baxşəliyev barəsində həbs qəti imkan tədbiri seçilib. Və tamahına qalib gələ bilməyən şəxsin paytaxtda yaşatdığı dəhşət. Bakıda ana və iki övladının qətlinin təfərrüatları məlum olub. 39 yaşlı Gülnar Qaraxanova və onun iki az yaşlı övladını qətlə yetirməkdə şübhəli bilinən şəxs saxlanılıb. Məlum olub ki, öldürülən Gülnarın bacısının, daha doğrusu qətli həyata keçirən şəxs Gülnarın bacısının həyat yoldaşıdır. Bugün dəhşətli qətlindən bağlı müzakirə mövzusuna çevrilən məsələ var idi. Polisin məsuliyyətsizliyi. Deyilənə görə hüquq mühafizə orqanı əməkdaşları əraziyə gəlsələr də faciənin baş verməməsi üçün tədbir görməyiblər. İddiaları və qətlin təfərrüatlarını öyrənmişik. Diqqət ekrana. Lap gözəl ailə idi. Gəkən də iki dənə balası var idi. Çox yaxşı idilər. İndi niyə öldürdülər? Nəyə görə öldürdülər? Biri deyir borca görə. Hadisə Nizami rayonu Rüstəm Rüstəmov 48 ünvanında. 5 mərtəbəli binanın 4-cü mərtəbəsində. Daha dəqiq desək, bu qapının arxasında baş verib. Və qətlə qədər isə hadisənin törədənlə evdəkilər arasında təqribən 1 saat mübahisə olub. Və bu 1 saatlik mübahisədən sonra hadisə baş verib. İçəridə istintaq işləri aparıldığına görə prokurorluğun əməkdaşları içəri girişin qadağan olduğunu göstərən bax bu şəkildə yazı qapıya vurublar. Qonşuların iddialarına görə qətildən öncə mənzildə eşidilən mübahisə səsləri və az yaşlıların qışqırıqları ilə bağlı dərhal Daxili İşlər Nazirliyinin 102 çağrı xidmətinə məlumat verilib. Amma əraziyə gələn polis əməkdaşları məsələyə müdaxilə etməyiblər. Əksinə ailə daxili münaqişədir deyib ərazini tərk ediblər. Səsləri eşidəndən sonra bütün qonşular çıxdıq çölə. Biz elə bildik həyat yoldaşıdır. Aça bilmədik qapını və polisə zəng vurduq. Polisə zəng vurduq, 4 polis əməkdaşı gəldi. Hətta uşaq polis gəlməmişdən əvvəl dedi ki, polisə zəng vurun, anamı öldürür, anamı öldürəcək. Belə səslər eşitdik. Biz dedik ki, yəni açaq qapını açsınlar, amma bizim ixtiyarımız yoxdur dedilər. Yəni qarışmayın, dağılışın, yəni səs kəsildi falan deyib çıxıb getdilər. Səs kəsildi deyə biz dedik ki, artıq polis gəlib deyə qorxublar, yoldaşıdır. Sakitcə aralarında həll eləyiblər məsələni. Amma düşünülənin tam əksi baş verir. Bir anın içərisində mənzildə hökm sürən səssizlik əslində həmin dəhşətli hadisədən xəbər verirmiş. Çox təəssüf edirəm. Kaş ki polis qapını girib qapını qırıb içəri girsəydi, ən azından uşaqlardan biri sağ olacaqdı. Elə buna görə də əksəriyyət hadisənin baş verməsində dolayısıyla polisin də rolunun olduğunu iddia edirlər.
Bildirirlər ki, hüquq mühafizə orqanları əməkdaşları vaxtında müdaxilə etsəydilər, faciə də yaşanmazdı. Bu hallarda polisin qanunla tənzimlənən fəaliyyətinə gəlincə, hüquqşünaslar deyir ki, onlar xoşagəlməz bir məsələyə görə əraziyə çağırılıbsa, heç nə etmədən oranı tərk edə bilməzlər. Hər bir halda məsələni dəqiq araşdırmalı və cinayət xarakterli hərəkətlərin olub-olmamasına yerində qərar verilməlidir. Əks təqdirdə vəzifə səlahiyyətlərinə məsuliyyətsiz yanaşdığı üçün polis məsuliyyətə cəlb oluna bilər. Polis haqqında qanunun 3-cü maddəsi polisə ictimai qaydanı qoruma və cinayətlərin törədilməsinin qarşısını alma vəzifəsini yükləyir. Son qətl hadisəsi ilə bağlı məsələni şərh eləsək, polis mənzilə gəldikdə əvvəlcə içəridən gələn səsləri dinləməlidir. Bu nə cür səslərdir? Yəni həqiqətən nədir? Yəni içəridən kimsə mən səni öldürəcəm qışqırırsa, belə o halda polis məhkəmə qərarı olmadan mənzilə daxil ola bilər. Amma belə bir səs eşidilməsə, müəyyən gürültü səsləri varsa, polis normalda qapını döyüb, mənzilə daxil olmadan, zorla daxil olmadan preventiv, profilaktik bir söhbət aparması məqsədə uyğun olardı. Yəni polis ən azından özü üçün araşdıra bilər ki, mənzildə nə baş verir, mənzilə daxil olmadan. Daxili İşlər Nazirliyinin də məsələyə münasibəti fərqli olmadı. Hər hansısa bir hüquqa zidd əməl baş verərsə, vurğuladığım kimi, polis əməkdaşları hadisəyə müdaxilə edə bilərlər və onu da nəzərinizə çatdıraq ki, yayılan iddialar hələlik öz təsdiqini tapmayıb. Hazırda Daxili İşlər Nazirliyində xidməti yoxlama aparılır və xidməti yoxlamadan sonra əgər polisin hər hansısa bir fəaliyyətsizliyi və yaxud da səhlənkarlığı ilə bağlı bir məqam üzə çıxarsa, təbii ki, dərhal bu barədə müvafiq tədbirlər həyata keçiriləcək. Bütün hallarda nəticə heç nəyi dəyişməyəcək. Üç insanı həyata qaytarmayacaq. O ki, qaldı qətl hadisəsinin törədilmə səbəbinə, Daxili İşlər Nazirliyindən bildirilib ki, cinayəti Gülnar Qaraxanovanın bacısının həyat yoldaşı 41 yaşlı Əhəd Əliyev tamam məqsədi ilə törədib. Onun hadisədən sonra evdən apardığı pulun bir hissəsi olan 20 min manat istintaqın gedişində maddi sübut kimi götürülüb. O da məlum olub ki, 2007-2014-cü illərdə Saatlı rayon Novruzlu kənd məktəbinin direktoru vəzifəsində çalışan Əhəd Əliyev fəaliyyətindəki nöqsanlara görə işindən kənarlaşdırılıb. Faktla bağlı baş prokurorluqda cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Gündüz Vaqifoğlu, Vasif Miradəmoğlu, ARB xəbər. Bəli, faks araşdırılır və qətlin yeni təfərrüatları da var. Ana və 2 az yaşlı övladı bugün Sabirabadın Ulacalı kəndində dəfn olunurlar. Daha doğrusu dəfn olunublar. Məlumata görə ailə başçısı olan Fəsahət Qaraxanov beynəlxalq yükdaşıma ilə məşğuldur və tır sürücüsü kimi fəaliyyət göstərir. Qətl baş verən vaxt Rusiyada olub və bugün səhər Rusiya-Azərbaycan sərhədini keçərək dəfn mərasiminə gəlib. Ailə başçısının qazancından, onların ev almaq üçün pul yığdığından xəbərdar olan Əhəd Əliyev qətli məhz tamah məqsədi ilə törədib. Həbs olunanda onun üstündə 20 min manat olub, evdən götürdüyü 40 min manatın 20 min manatı isə yoxdur. Elə bu faktı istintaq orqanları araşdırır. Dilimizi özgə dillərə qurban verənlər. Nə üçün zaten siz çox istifadə edin? Azərbaycanını tapmaq çətin olur. Okey oldu, yes. Plus da ki, öz dilimizə dəyər vermirik. Daşı, niçibo, davay. Bunu bəzən süni şəkildə gətirirlər dilimizə. Hər kəsin şikayətləndiyi məsələyə mütəxəssis yanaşması. Azərbaycan və Gürcüstan təhsil haqqında saziş imzalayıb. Sazişi Tbilisi-də təhsil naziri Emin Əmrullayev və Gürcüstanın təhsil və elm naziri Mixail Çxenkeli imzalayıb. Sənəd iki ölkə arasında təhsil və elmin bütün sahələrində əməkdaşlığı gücləndirəcək. Milli varlığımızın əks sədası ana dilimizdir. Bugün qürurla söyləməliyik ki, Azərbaycan dili 200-ə yaxın dövlət dili statusu almış dillərdən biridir. Amma təəssüf ki, son zamanlar Azərbaycan dilində normal danışan çox az insana rast gəlirik. Danışanda, sosial şəbəkələrdə yazışanda qısaldılmış rus, türk sözlərindən daha çox istifadə edilir. Mesaj yazır, axırda da yazır, tamam, önəm, ok. Tamam, zaten bu kimi sözlərdən istifadə edirsiniz? Aha. Bəs yazışmalarda necə? İstifadə edirik. Ən çox hansından? Falan. Dilə daha uyğundur, yəni o qədər öyrəşmişik ki deməyə. Zaten daha çox istifadə edirik. Aha. Bax, nə üçün zaten siz çox istifadə edirsiniz? Azərbaycan sizi tapmaq çətin olur. Aha, onsuz da, məsəl üçün, deyə bilərsiniz. Da.
Yenə də zaten daha asan gəlir. Türk, belə deyim də, kinolarına baxırıq, Rus kinolarına baxırıq. Okey oldu, yes, belə də yəni. Plus da ki, öz dilimizə daha dəyər vermirik. Даже, ничего, давай. Bu kimi sözlərdən biz tez istifadə edirik. İndi başlanmışı keçmişi tüs seriallarına baxa-baxa başlamışı tamam, aynən. Uje deyirəm. Ha. Başqa nə deyirəm? Bu sözlərin istifadə edirəm. Belə danışanda elə bilirlər ki, nəsə bu bir zadəcanlıq deyim. Bilmem, porslanırlar, nəsə də. Lərən çox hansı sözlərdən istifadə edirlər? Türk dilindən. Tamam. Tamam. Bəs siz özünüz istifadə edirsinizmi? Olanda olur. Məncə düşünürəm ki, pis alınmır. Siz özünüz də istifadə edirsiniz? Mən də istifadə edirəm, bəli. Belə hal-hazırda dedim ki, tamam bir dəqiqə sənədlərimi qoyum, sonra siz sualınızı cavablandırım. Dil bilmək yaxşıdır, amma da özümüzün qəşə dilimiz var da, danışaq da. Nə yaza bilirlər, nə də danışa bilirlər. Türk sözlərini işlətməkdə mənə heç bir də etirazım yoxdur. Amma öz dilimizdə, öz hərflərimizi öz düzgün yazsınlar. Əcaib sözlər deyirlər, adam hiç, bəzilərinə heç baş açma olmur. Bu nə sözdür? Bunu bir Azərbaycanca din deməli başa düşək. Mən şəxsən belə şeylər çox pis baxıram. İndi belə deyəndə deyir, savişini vermə. İndi mən deyirəm, tamamilə doğrudur. Bax, bu belə demək lazımdır ki, ləzzət eləsin. Bütün bu hallar ədəbi dil normalarının pozulması hesab edilir. Mütəxəssislər deyirlər ki, vaxtilə Qafqazda Azərbaycan dili digər dillərə təsir etdiyi halda indi bu təsirin əksini müşahidə edirik. Türkçəsinin elementləri süni şəkildə Azərbaycan dilinə gətirilir. Azərbaycan dili də türk dilləri ailəsinə daxildir. Ancaq bunu bəzən süni şəkildə gətirirlər dilimizə, sanki bu Azərbaycan dilinin normasıdır. Zaten tamam kimi işlədirik. Necə ki, məsələn, Rus və digər Avropa dillərinin, deyək ki, ingilis dilinin təsirini hansı ki, o ingilisində VZ forması. Bu formaların işlədilməsi həmin dilin sintaktik strukturunun süni şəkildə Azərbaycan dilinə gətirilməsi deməkdir. Avropa dillərinə aid də sözlər işlədilir. Məsələn, okey sözü düzdür, bəzən bunu beynəlxalq bir söz kimi qələmə verirlər. Ancaq bu dünyada qəbul olmuş sözdür, ancaq ədəbi dildə bunun işlədilməsi düzgün deyil. Əslində, bədii ədəbiyyata nəzər salsaq, görərik ki, Azərbaycan dilinin kifayət qədər zəngin söz ehtiyatı var. Odur ki, danışdığımız zaman bacardığımız qədər jargonlara, süni ifadələrə yol verməməli, dilimizi, onun saflığını, gözəlliyini qorumalıyıq. Səbinə Qurban, Həsən Eltürk, ARB Xəbər. Çox təəssüf ki, dilimizə laqeydlik özünü hər sahətə göstərir. Metro çıxışlarına, dayanacaqlara, bir sözlə əhalinin sıx olduğu yerlərə yapışdırılan elanları hamımız görmüşük. Hətta təhsil, tədris məsələləri ilə bağlı elanlarda belə Azərbaycan dilinin normaları kobud şəkildə pozulur. Bu zaman ilk ağla gələn tədris vermək öhdəsinə götürən bu şəxslərin özlərinin nə qədər təhsilli olması fikridir. Həmin misallardan bir neçəsi ilə gəlin tanış olaq. Bilirik ki, elanlar insanların sıx olduğu yerlərdə daha çox yapışdırılır. Elə Metronun Elmlər Akademiyası stansiyası da bu yerlərdən biridir. Ayaq saxlayıb diqqətlə nəzər yetirəndə Azərbaycan dilinin qrammatik normalarının pozulduğunu müşahidə edə bilərik. Bilmirəm ki, bu elanlara gülüm yoxsa ağlayım. Yazıb, ibtidai siniflər üzrə uşaq hazırlığına məktəbə qədər uşaq hazırlığı da olar. Ali təhsilli sinif müəllimi. Baxın, iki cümlədir. Bunu böyük şriflərlə yazır ki, nəzərə daha çox çarpsın. Yaxşı, onda bəs niyə qədər qıraqda qalıb? İbtidai, yəni b hərfi ilə yazıldığı harda p ilə verilib. Da dər şəkilçisi birlikdə yazılıb. Yəni, sonra ali təhsilli sinif müəllimi. Ali təhsilli sinif müəllimi deyiləsə belə bir sənət yoxdur, ali təhsilli, yəni ibtidai sinif müəllimi. Problem təkcə ibtidai sinif üzrə hazırlıq keçənlərlə bağlı deyil. Abituriyent sözünü abituriyent yazaraq gələcəyin tələbəsini hazırlaşdırmağa qarşısına məqsəd qoyanlar həftədə 3 dəfə 1,5 yarımla nə demək istəyir, o da ayrı bir dərddir. 2 dənə sözü düzgün yazamırsan, nə müəllim olacaq? Kim əlində nə gəldi, yapışdırır, hara gəldi? O mənimlə yanına gəliblər deyə kəsirərəm, susurlar. Müəllim şey deyil, axı çap maşını deyil çap eləsin. O texniki səhv də ola bilər birincisi. Yəni ola bilər ki, onu çap eləyən ki, belə deyək də,
Kim çap edir, onun da səhv ola bilər. Sizcə bunu yazan şəxslər kimlərdir? Kompüter başında oturanlar. Kompüter başında əyləşənlər isə deyir ki, onların hazır mətnə baxmağa nə vaxtları, nə də öhdəlikləri var. Çox yazılı olan yazılarda, məsələn, düzdür, olur bəzən, o şey diqqət eləmək olmur, yəni gözdən qaçır. Kimin evində, məsələn, printer olur, özü, məsələn, çap edir, özü xeriks eləyir, vurur. O, yəni o səhv olursa, artıq o yəni, bizi bir səhv deyil yəni. Mütəxəssislərin fikrincə isə günah nə elanı yazanda, nə də yapışdırandadır. Nə qədər ki, belə səhvləri görənlər həmin elandakı nömrə ilə danışıb, narahatlıqlarını dilə gətirmir, bu cür yazıların da ardı arası kəsilməyəcək. Burada problemin mənbəyi bir tərəfdən yazı müəlliflərindən gəlir, digər bir tərəfdə cəmiyyətdən. Nəyə görə? Çünki tutaq ki, bir müəllim yaxud təhsil mərkəzi yerləşdirdiyi yazıda, istər reklam yazısında, istər sosial şəbəkədəki yazıda, istər internet yazılarında səhvlə dolu yaxud müəyyən səhvlərə yol verilmiş yazı yerləşdirdikdə cəmiyyət buna çox vaxt reaksiya vermir. Yəni cəmiyyət bunu müəyyən dərəcədə göz ardı edir. Və həmin qurumda gördükdə ki, heç kim buna reaksiya vermir və bu cür elanlar olduqda hər hansı bir geri dönüş olmur ki, müəyyən səhvlər var və s. Həmin səhvlər olduğu kimi qalır. Ekspertlər onu da deyir ki, artıq İnzibati Xətalar Məcəlləsində Azərbaycan dilinin normalarını pozan fiziki, hüquqi və vəzifəli şəxslər üçün cəzalar da nəzərdə tutulub. Bu qərar tətbiq edilsə, belə hallarında sayı azala bilər. Təllimin 1, Namiq Abdullayev, ARB Xəbər. Bəli, dilimizi mükəmməl bilmək və adətlərimizi yaşatmaq bizim ən böyük vəzifəmizdir, borcumuzdur hətta. Elə yeri gəlmişkən qeyd edeyim ki, sabah Novruzun ilk çərşənbəsi su çərşənbəsidir və bu çərşənbə ilə Novruz bayramı üçün hazırlıqlar başlayır. İnancılara görə Tanrı suyu ilk olaraq yaratdığı üçün ilk çərşənbə kimi su çərşənbəsi qeyd edilir. Martın 1-də od, 8-də yel, 15-də isə axırıncı torpaq çərşənbəsi qeyd olunacaq. Yaz fəsli Azərbaycana martın 20-si saat 19:33-də daxil olacaq. Bu sonuncu xəbərimiz idi. Buraxılışımızı yekunlaşdırırıq. Kanalı dəyişməyin. Diqqətinizə görə minnətdaram.